Allahu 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 Allah Allahu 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 Allah Allahu Allahu Allah. Bismillahirrahmanirrahim ve bihi nesta'in. Allahumma salli ala Muhammed ve ali Muhammed. Selamun aleykum və rəhmətullah əziz dostlar, hər vaxtınız xeyir olsun. Müasir sələfilərin və Vəhabilərin xəbəri sifətlər barəsində ən böyük səhvlərini siz əzizlərin xidmətinə çatdırmaq istəyirik. Ötən verilişimizdə onların bu barədə mühüm bir şübhəsinə və ya onların öz nəzərində dəlilinə işarə etdik. Onlar bunu dəlil kimi gətirirlər. Onlar deyirlər ki, siz ki deyirsiniz Allahın qüdrəti var, amma bizim qüdrətimiz kimi deyil, qeyd vurursunuz. Siz ki deyirsiniz Allahın elmi var, amma bizim elmimiz kimi deyil, həyatı var, varlığı var ki, bəhs elədik. Bunu elə xəbəri sifətlər barəsində də deyin. Allahın əli var, bizim əlimiz kimi deyil, ayağı var, bizim ayağımız kimi deyil, gözü var, bizim gözümüz kimi deyil və bütün digər xəbəri sifətlər, nazil olması, enməsi, nə bilim, kürsüdə əyləşməsi, bütün bu sifətlər ki, biz Allaha nisbət veririk və xəbəri sifətlər adlandırırıq. Hamısını belə qeydlə həll edində biz bilmirik. Necəliyini bilmirik, keyfiyyətini bilmirik. Nisbət veririk, amma keyfiyyətini bilmirik. Bunların ən böyük səhvi hardadır? Baxın, Allah Təbarək və Teala'ya, ümumiyyətlə belə deyək də, Allah Təbarək və Teala deməyək, ümumiyyətlə məfhumlar ki, nisbət verilir bir şeyə, üç cürdür. Bizim üç növ məfhumlarımız var, anlayışlarımız var, sifətlərimiz var. Bəzi sifətlər var, bəzi məfhumlar, anlayışlar var ki, ancaq onu Allah Təbarək və Teala'ya aid etmək olar. Allah Təbarək və Teala'dan başqa heç bir varlığa aid etmək olmaz. Yaxın əyləşsinlər sələfilər, Vəhabilər, anlasınlar harada səhvə yol veriblər. İnşallah ki, ümid edirəm, bir də təkrar etməzlər, amma inanmırıq. Hər halda. Bəzi sifətlər var, ancaq Allah Təbarək və Teala'ya aiddir. Allahdan başqasına ona aid etmək olmaz. Məsələn, qədim sifəti, zati qədim sifəti ki, ancaq Allah Təbarək və Teala'ya aiddir. Alimul qeyb olmaq mütləq şəkildə, müstəqil şəkildə qeybi bilmək ancaq Allah Təbarək və Teala'ya aiddir. Əgər kimsə qeybi bilirsə, Allahın izni ilə qeybi bilər. Bu sifətlər vacibül vücud olmaq, məsələn, zəruri varlıq olmaq ki, varlığı özündəndir, heç kəsdən deyil. Bu ancaq Allaha məxsusdur. Onlarla belə sifətlər saya bilərik. Məsələn, Hayy, Qayyum ki, Allaha məxsus bir sifətdir. Məsələn, Qayyum sifəti. Bunu biz məxluqa aid edə bilmərik. Bu sifətlərin heç birini, məsələn, biz varlığa da bilmərik ki, bu varlıq vacibül vücuddur, bunu nisbət verə bilmərik. Zəruri varlıqdır. Bir qrup sifətlər, məfhumlar var ki, müştərəkdir. Həm məxluqlara aid olur, həm Allah Təbarək və Teala'ya. Elm sifəti. Həm məxluqlara nisbət verilib, həm Allah Təbarək və Teala'ya. Məxluqlarda da bunu istifadə etmək olar, kəmaldır. Allahda da istifadə etmək olar, kəmaldır. Baxın, kamilliyin nişanəsidir, naqisliyin yox. Orada qeyd vurulur. Bəli, burada qeyd vurmaq lazımdır, çünki Allahın elmi ilə məxluqların elmi bir bərabər ola bilməz. İnsanın elmi, məxluqun elmi nədir? Sonradan ona əlavə olunandır və məhduddur, amma Allahın elmi mütləqdir. Bu, müştərək sifətlərdir. Və ya qüdrət, qüdrət sifəti. Allahın qüdrəti ilə insanın qüdrətini müqayisə etmək olmaz. Amma həm Allaha qadir deyə bilərik, həm insana qadir deyə bilərik. Həm Allaha alim deyə bilərik, həm bu müştərəkdir. Özü kamilliyi çatdırır. İnsanın da kamilliyini çatdırır. Ona görə də Allah Təbarək və Teala'da da bu var. Amma bir qrup sifətlər var ki, o sifətlər ancaq məxluqlara aiddir. Yəni, bunu hardan bilməliyik? Biz deyəcəyik, bu yəni qurulanda, vəz deyərlər də, bu ilk dəfə qurulanda elə bu məxluqlar üçün qurulub və nöqsanlığı
nöqsanlığı bir növ çatdırır. Misal üçün, əl. İlk dəfə əl sözü ki, icad olundu, yarandı, dedilər, məsələn, əl deyirik. Əl deyəndə, yəni bu varlıq bunun üçün vəz olunub, adlanıb. Bu, deyək ki, yemək üçün istifadə olunan xüsusi bir alətdir, vasitədir, bunun üçün vəz olunub. Göz. Göz deyəndə ancaq budur, bunun üçün vəz olunub. Aydın, ayaq ancaq onun üçün vəz olunub. Üz ancaq bunun üçün vəz olunub. Deməli, yəni maddi varlıqlar üçün bu adlanıb. Ya cisim, məsələn, mən deyirəm ki, cismi tərif elə. Deyir ki, cisim odur ki, onun 3 dənə cəhəti olsun, dərinliyi, uzunluğu, eni olsun və o xüsusi bir məkan əxz eləsin, götürsün, xüsusi bir cəhəti olsun. Bu olur cisim. Diqqət edirsiniz. Bu ancaq məxluqa aid sifətdir. Onların səhvi də elə buradadır. Onlar ki, gəlib deyirdilər, sən ki deyirsən Allah alimdir, amma bizim kimi deyil. Niyə əli deyə bilmərik? Çünki əli ona görə deyə bilmərik ki, bu əl ancaq məxluqa aid sifətdir. Yəni, sən əli Allaha nisbət versən, amma desən ki, bu əl kimi deyil, özünə məxsus əldir, yəni o əl deyil. Yəni, sonra məcazi mənada istifadə olunubsan. O əli təvil edibsən. Məsələn, cisim nədir? Tərif elədik. Məsələn, gəlin cismin tərifinə baxaq. Elə Bəyan-ı Təlbis-ül Cəhmiyyədə İbn Teymiyyə də bu məsələni gətirib. Gəlir, deyir ki, cisim nədir? Huvə kullu cəvhərin maddiyin, cəvhərdir, substansiyadır, özdə maddədir. Qabilun lil-əb'ad-ı thəlathə, 3 dənə, yəni şey var, eni, uzun, dərinliyi var, qəbul edir bunu. Özü uzunluq, enli və dərinlik. Və yətəməyyədu bil-thiqli vəl-imtidad və ağırlıqla nə olur? Fərqlənir. Bu cismin tərifidir. Amma sən bunu Allaha aid etsən. Desən ki, Allah cisimdir, amma insanın kimi deyil. Artıq yəni nə? Yəni cisim deyil. Yəni sən bunu məcazi mənada istifadə edir. Cismi artıq başqa cisim, yəni bu. Cisim budur ki, onun eni ola, onun uzunu ola, onun dərinliyi ola, ya ağırlığı ola. Cisim yəni bu. Məhdud ola. Naqislik var onda. Cisim yəni bu. Başqa yerdə istifadə eləsən, yəni bu cisim deyil. İbn Zuhrə Misir Əl-Əzhər Universitetinin alimlərindən, Əbu Zöhrə daha doğrusu alimlərindən biridir. Gəlib bu məsələyə toxunur elə. İbn Teymiyyə bir kitabı var, onun baxarsınız. İbn Teymiyyə həyatuhu və əsruhu və arauhu və fiqhuhu. İbn Teymiyyənin həyatını araşdırır, əsri və fikirlərini, düşüncələrini və fiqhini araşdırır. Orada gəlib elə bu məsələyə toxunur. Deyirsən ki, gəlib cismi başqa, Allaha deyirsən cisimdə, amma bizim kimi deyil. Allahın əli var, amma bizim əlimiz kimi deyil. Yəni, artıq bu əl sözünü başqa yerdə istifadə. Əl nə üçün vəzi olunub, nə üçün adlanıb bunun üçün? Əl yəni bunu. Sən gəlirsən, deyirsən Allahın əli var, amma bu deyil, bu sən gördüyün kimi deyil. Və sonra da gəlib bəhs edirlər ki, Allahın əli var, alimlər ixtilaf ediblər. Görəsən, o ikinci əli sağdır, yoxsa soldur? Məsələn, deyiblər, birinci əl ki, sağdır, ikinci əli sağdır, yoxsa o soldur, ixtilaf ediblər. Məlum olur ki, Allaha əl nisbət verəndə bu maddi mənada başa düşülməli deyil. Niyə maddi mənada başa düşülməlidir? Çünki bu məxluqlara aid sifətdir. Əgər bunu Allaha nisbət versək, nöqsan yaranır. Eyibdir Allah Təbarək və Teala üçün. Amma elmi nisbət verəndə eyib deyil, kəmaldır elm. Bunların ən böyük səhvləri budur ki, bu anlayışları bir-birindən ayıra bilməyiblər ki, bizim 3 növ anlayışımız var. Bəzi anlayışları ancaq Allah Təbarək və Teala'ya aid etmək olar. Bəzi anlayışları həm Allah Təbarək və Teala'ya və həm məxluqlara aid etmək olar. Bəzilərini isə ancaq məxluqlara aid etmək olar. Hətta bəzən özləri də qəbul edirlər. Məsələn, yoxsulluq sifəti, fəqir. Mən bunu Allah Təbarək və Teala'ya nisbət verə bilərəm, onlardan soruşacağam. Deyirlər, xeyr, yox, nisbət verə bilməzsən. Niyə? Çünki bu məxluqa aid sifətdir. Biz də onu deyirik. Bu əl və digər sifətlər məxluqa aid sifətdir. Nöqsanlığı, naqisliyi çatdırır.
nisbət verə bilməzsən ona. Ona görə əşərilər qaçdılar bu məsələdən. Əşərilər gördülər ki, mən bunu Allaha nisbət versək, biz bunu Allaha nisbət versək, ortada nöqsan yaranır. Ona görə biz başa düşmürük bu sifətin mənasını. Qəbul edirik, amma bilmirik nədir. Mənasını dərk eləmirik. Amma biz deyirik, dərk edirik, mənasını təvil edirik. Niyə? Çünki Allah nisbət verib və dili də ürfün dilindədir. Yədində bu mənada da istifadə olunur. Ərəb dilində məsələn Davud peyğəmbər barəsində var, zəl-əyd, qüdrət sahibi idi. Və digər xəbəri sifətlər də elə bu formada izah olunmalıdır. Bu qədər bəs eləyər. İnşallah vaxt olsa digər alimlərin də bu barədə nəzərlərinə toxunarıq. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allahu, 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 Allah, Allahu, Allah.